Bu da mənim materiallarım var idi. Hamısı qaldı suyun içində. Hamısı. Bu taxtalar daha istifadəyə yararlı olar mı bilmirəm. Hamısı şişib. Bu da mənim həyətimin günü. Su bakı belə göydədir. Su motorlarımız hamısı yararsız harda. Hamısı. Mən bunları yenidən necə düzəldəcəm? Baxın. Çox xahiş edirəm. Batıram burada. Çox dərinə gedə bilmirəm. Bu da bizim yarım tikili. Hamısı suyun içində. Hamısı. Qırlar belə hamısı dəhşətli gündə. Qurtlar, soğulcanlar. Yəni bu evlərə girib yaşamaq olacaqmı? Çox xahiş edirəm, köməklik göstərsinlər. Baxın, su çəkilib. Az da olsa su çəkilib, sağ olsun fövqəladə halları. Baxın, bütün materiallarımız hamısı suyun içində islanıb. Hər bir şeyimiz. Baxın, orada da qumumuz vardı üstündə. Hər bir şeyimizdə, hər bir şeyimiz. Bax, burada bizim evin içi. Bütün taxtalar, hər bir şey suyun içində qalxıb. Necə olacaq, nətər olacaq? İnan ki, bilmirik. Bura isə kasıbın koridoru, yarımçıq koridorumuz. Baxın, hər şey suyun üzündədir. İnanın, baxın. Baxın, baxın. Baxın. Görürsünüz. Yəni, hər bir şeyimiz məhv olub, hər bir şeyimiz. Görürsünüz. Şkafı açmaq olacaq, yox, bunlar da şişib. Bunlar da şişib, bunlar ücə betonlaşdı. Bunlar artıq istifadəyə yararsızdır, hamısı. Bu boyda bizə dəymiş ziyanı. Çox xahiş edirəm ki, köməklik eləyin. Baxın, bu da hamam. Görürsünüz, unitaz düz ağzına qədər dolmuşdu suyla. Divarlara baxın. Divarlardan görsənir ki, haralara qədər su qalxıbdı. Haralara qədər. Haralara qədər su qalxıbdı. Baxın, kuxnanın harasına qədər suda qalxıbdı. Hər şey tamamilə suyun içində qaldı. Hər şey. Yəni, bir dənə salamat bir şeyimiz qalmadı. Həqiqətən. Mebellər də məhv oldu. Hər bir şey. Baxın. Hamısı suyun içində. Hamısı. Hamısı. Da bizim evin içi 3 gündən sonra sağ olsun fövqəladə halları. Yəni gəldi, köməklik elədi. Bu suyun içində qalmış baxaladinliyimizdə hiss olunur həmişdiyi. Paltaryan maşınım düz bura qədər baş suyun içində idi. Kuxnanın hələ də suyu çəkilməyib. Baxın, hər şey tökülüb, daşıb. Yəni baxın. Və şkafdan da bilinir ki, hara qədər yəni su olubdu. Həqiqətən çox acınacaqlı bir vəziyyətdir. Patoloka baxın. Baxın, patoloklara baxın, görün necə şişib. Burada yaşayış olar mı sizcə? Yenidən yaşayış olar mı? Hamısı qapqara qaralıb. Baxın, divarlara baxın. Baxın, suya baxın siz, Allah. Baxın. Yəni, burada hansı yaşayışdan söhbət gedə bilər? Neyiniyək biz? Nə iş görək biz? Baxın, suya baxın. Baxın suya. Bu suyla hansı yaşayış yaşanacaq?